Mayın 25-ci D18 sərəkatının sədri Ruslan İzzətli hərbi xidmətə aparılıb. Bu barədə məlumatı Demokratik Təşəbbüslər İnstitutunun rəhbəri Akif Qurbanov yayıb. Bildirib ki, Ruslan İzzətli hazırda Beyləqanda insani hərbi hissədə xidmət edir. Baxmayaraq ki, səhhəti ilə bağlı ciddi əsaslara görə dinc dövr üçün hərbi xidmətə yararlı deyildi. Hətta bunun rəsmi təsdiqi vardır, amma buna baxmayaraq onu qanunsuz olaraq hərbi xidmətə apardılar. Niyə? Həmişə olduğu kimi çox sadə səbəbə görə hakimiyyət onun istəklərinə tabe olmayan şəxsləri cəzalandırmağa davam edir. Açıb Qurbanov əlavə edir ki, bütün çətinliklərə baxmayaraq Ruslan İzzətli hərbi xidmətdən boyun qaçırmadığını göstərib. Onun təhlükəsinə gəlincə ordunun ali baş komandanı ölkə başçısı İlham Əliyevdir. Ona görə də Ruslan İzzətlinin üzləşə biləcəyi hər hansı bir problemə görə məsuliyyət birbaşa onun üzərindədir. Heç bir yalancı səbəb, hətta hakimiyyət etməsə belə, onu birbaşa ittiham etməkdən bizi yayındırmayacaq. Rusiyanın Sankt-Peterburq şəhərində 33 yaşlı Azərbaycan vətəndaşı ölü tapılıb. Rusiya Kivinə istinadən xəbər verir ki, mayın 23-də bir nəfər şirkət rəhbəri polisə zəng vuraraq evində meyid olduğunu bildirib. Hadisə yerinə gələn polis döş nahiyəsində bıçaq yarası, baş hissəsində isə əzik olan 33 yaşlı şəxsin meydini aşkarlayıb. Həmin gün axşam saatlarında isə ev sahibi polisə gələrək Azərbaycan vətəndaşı ilə mübahisə edərək onu bıçaqla öldürdüyünü, yarım saat sonra isə polisə zəng vurduğunu etiraf edib. Mayın 25-də Azərbaycanda 149 nəfər yeni koronavirus infeksiyasını yoluxub. Daha öncə yoluxanlardan 134 nəfər müalicə olunaraq sağalıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış, 1955 və 1956-cı il təvəllüdlü 2 nəfər vəfat edib. Hazırki dövrədə ölkədə 4271 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 2741 nəfər müalicə olunaraq sağalıb, 51 nəfər vəfat edib, 1479 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Azərbaycan dövlət məmurları ilə əlaqəsi olan növbəti korrupsiya qalmaqalı barədə məlumat yayılıb. Burada söhbət 14 milyon funt sterlinq məbləğindəki vəsaitdən gedir. Məlumatı Londonun Evening Standard nəşri yayıb. Britaniya Milli Cinayətkarlığa Qarşı Mübarizə Agentliyi bir ər arvada aid pulun mənbəyini araşdırır. Həmin pulların korrupsiya və çoxsaylı ofşar şirkətlər vasitəsilə yuyulmasında şübhələr yaranıb. Cütlüyün Britaniya banklarındakı hesabları dondurulub. Bu vəsaitin Azərbaycan pul yuyan maşını kimi məşhur olan qalmaqal çərçivəsində yuyulduğu ehtimal edilir. Bu sxemdən hakim Elita Qərbdə daşınmaz və başqa əmlak almaq üçün istifadə edir. Həmin işin materialları London məhkəməsinə daxil olub. Hələlik ər arvadın adı açıqlanmır. Cütlüyün hüquqlarını Azərbaycanda həbs edilmiş Beynəlxalq Bankın keçmiş sədri Cahangir Hacıyevin həyat yoldaşı Zamir Hacıyevin vəkili qoruyur. Böyük Britaniyanın məhkəmə təcrübəsi və qanunvericiliyinə əsasən Azərbaycandan olan ər arvadın adı müvəqqəti olaraq anonim saxlanılır. Nəşri deyilir ki, onların Azərbaycanda yüksək vəzifəli hökumət məmurları ilə əlaqəsi var. İşin materiallarına cütlüyün 21 hüquqi şəxsdən 13.897.280 funt sterling aldığı görünür. Bu Azərbaycan pul yuyan maşını adlı əvvəlki qalmaqal çərçivəsində qərbə pul göndərən təşkilatlardır. Məhkəmə prosesi davam edir. Azərbaycan pul yuyan maşını 2012-2014-cü illərdə Böyük Britaniyada qeydiyyatdan keçmiş 4 şirkət və Danimarkada bankının Estonia filialı vasitəsilə Azərbaycandan çıxarılmış 2.2 milyard funt sterling yuyulması üçün istifadə olunmuş sxemdir. Pul Böyük Britaniya, Almanya, Fransa, Türkiyə, İran və Qazaxıstanda daşınmaz əmlakın alınmasına xərclənib. Buradan mənfəət götürənlər həm Azərbaycan elitasının nümayəndələri, həm də Avropa siyasətçiləri olub. Beynəlxalq Bankın 5-ci ildir ki, həbsdə olan sabiq rəhbəri Cahangir Hacıyev hesab edir ki, onun cəza məsələsinə yenidən baxılmalıdır. Çünki 2016-cı ildə onun haqqında birinci dəfə 15 illik həbs hökmü çıxarılandan sonra Azərbaycanda cinayət məcəlləsinə dəyişikliklər edilib. Onun ittiham olduğu maddələrdən bir neçəsində cəza həddi dəyişdirilib. Cahangir Hacıyev bir müddət əvvəl bu məsələyə baxılması üçün Qaradağ rayon məhkəməsinə müraciət etsə də onun şikayəti təmin olunmamışdı. Keçmiş banker həmin məhkəmə qərarından apellyasiya şikayəti verib. İndi bu məsələni Bakı Apellyasiya Məhkəməsində Elmar Rəhimovun sədrlik etdiyi hakimlər kollegiyası araşdırır. Mayın 22-sində hazırlıq iclası keçirilib. İş üzrə məhkəmə baxışı iyunun 8-nə təyin edilib. Şamaxı rayon icra hakimiyyət əməkdaşları COVID-19 infeksiyasının qarşısını alması tədbirləri çərçivəsində profilaktik qaydada testdən keçirilib. Testin nəticəsində əsasən analiz bir nəfərdə müsbət çıxıb və virus aşkarlanan şəxs xüsusi rejimli xəstəxanaya yerləşdirilib. Xəstə ilə yaxın təmasda olan şəxslər, o cümlədən Şamaxı rayon icra hakimiyyətinin başçısı Tahir Məmmədov və icra hakimiyyətinin əməkdaşları hazırda özünü izolyasiya qaydalarına uyğun olaraq karantindədir. Sabah Avropa Məhkəməsi Ramil Səfərovla bağlı qərarını elan edəcəyini bildirib. Bu barədə Avropa Şurasına məlumat verib. Qurumdan verilən məlumata görə məhkəmə prosesi erməni vətəndaşların Maxutsyan və Minasyanın müraciəti əsasında keçiriləcək. Müraciətçilər Azərbaycan və Macarıstana qarşı etdikləri şikayətdə Ramil Səfərovun Azərbaycana təhvil verilməsindən
onun Azərbaycanda prezident sərəncamı ilə əfv edilməsi, mənzil və keçmiş 8 illik əmək haqqı ilə mükafatlandırılmasına narazıdırlar. Onlar məhkəmənin hökmü ilə amansızcasına insan öldürməkdə ittiham edilərək həbs edilən Ramil Səfərovun Azərbaycanına ekstradisiyasının Avropa Konvensiyası ilə bağlı hüquq pozuntuları olduğunu əsaslandırmağa çalışacaqlar. İddiaçılar bildirirlər ki, Macarıstanda məhkəmə qərarı ilə ömürlük həbs edilən Ramil Səfərov onların qardaşı oğlunun başını kəsərək öldürüb. Maxutyan və Minasyan şikayətlərində Macarıstan tərəfinin yetərli zəmanət almadan Ramil Səfərovun Azərbaycana təhvil verilməsinə narazıdırlar. Müraciətçilər Azərbaycanın Avropa İnsan Hakları Anlaşmasının 2-ci maddəsinin əyanı və üsul pozuntuları səbəbindən cəzalandırılmasına iddia edirlər. Maltanın baş naziri Adəhəmdə Əliyevlərlə korrupsiya ortaqlığında allanan Josef Muscat Azərbaycan hökuməti maliyyələşdirdiyi layihədə işə götürülüb. Bu barədə jurnalist Sevinc Osman qızı məlumat paylaşıb. Start. Axır ki, Muscat özünə iş tapdı. Keçən ilin dekabrında Maltanın baş naziri postundan istifa verəndən bəri zavallı Avropa qurumlarında işə düzəlməyə çalışırdı. Amma korrupsiya, pul yığma, 2017-ci ildə jurnalist Daphne Caruana Galizianın qətli ilə bağlılıq onu kabus kimi müşahidə edirdi. Tali axır ki, Muscatın üzünə güldü. İndi o, Azərbaycan hökumətinin maliyyələşdirdiyi Nizami Gəncəvi Beynəlxalq Mərkəzi adlı lobby qrupunun üzvü olacaq. Statın sonu. Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin köməkçisi Faiq Əmirli bugün mayın 25-də inzibatidə qayıtda həbs olunub. Onun Sabirabad rayon məhkəməsinin qərarı ilə 15 sutka müddətinə həbs edildiyi bildirilib. Bu arada onun həyat yoldaşı Lalə Əmirli məlumat verib. Onun sözlərinə görə Faiq Əmirli inzibati xətalar məcəlsinin 5-10-cu maddəsinin xırda xuliqanlıq pozulmasına təqsiri biliblər. Dünən mayın 24-də Sabirabad rayonuna yaxınlarının qəbrini ziyarət etmək üçün getmişdik. Heç bir problem yox idi. Bugün mayın 25-də rayonda evə polislər gəldi. Faiqi söhbət etmək bahanəsi ilə apardılar. İndi məlum olub ki, məhkəmə ona 15 sutka verib. Faiqin heç bir günahı olmadan aparıblar. Bu deyilənlərə hələlik Sabirabad rayon məhkəməsi və Daxili İşlər Nazirliyinə münasibət öyrənmək mümkün olmayıb. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.